İranlılar yox. İranın müqaviməti, nə bilim, Şiə müqaviməti yox. Rəhbərin on minlərlə Azərbaycandakı könüllü ordusu, təkcə canlı fəda eləyəcək cavanlar. Sən o Suriyadan gətirdiyin zibillərvi və bardoberellərvin o qırmızı papaqlarının ağzına basarlar. Ağıllı olun. Sizə elə bir dərs verərlər ki, bir də döyüş adını ağzınıza ala bilməzsiniz. Bu sözlər İranın illərdir ideoloji olaraq yetişdirdiyi birinin dediyi nifrət sözlərindən ibarət deyil. Yadınıza salmaq istəyirəm ki, bir müddət əvvəl Ermənistanla Azərbaycan arasında imzalanan atəşkəs müqaviləsindən sonra erməni terrorçuları Azərbaycan əskərini əsir götürüb papağını ağzına tıxayaraq başının kəsilməsi videosunu sosial şəbəkələrdə paylaşmışdı. Bu vəhşi hərəkəti edən ermənilərdir, ancaq eyni təhdidlə özünü Azərbaycanlı adlandıran bu şəxs Azərbaycan əskərini və Türkiyə əskərini eyni vəhşiliklə hədələyir. Salamun aleykum dostlar, hər vaxtınız xeyir olsun. İmam Rızanın hərəmindən hər kəs salamlayıram. Dünən Azərbaycanda qələbə paradı zamanı Erdoğan bir şeir oxudu Araz mövzusunda. Sizi bizdən ayırdılar, bizi zorla ayırdılar, Araz belə gəldi, Azərbaycan belə getdi. Təbii ki, zərrə qədər siyasi şuuru olan hər kəs anlayır ki, bir siyasətçinin Azərbaycanda bu şeiri oxuması və Osmanizm iddiasında olan bir işğalçının bu şeiri oxuması hansı mesajlar verir? Bu aydın məsələdir. Bir mesajı İran hakimiyyətinədir, bir mesajı İrandakı Azərilərədir, oradakı pantüşçülərədir. Bunların hər yerdə törtöküntüləri var da. Mən sadəcə olaraq bir neçə məsələni Erdoğana xatırlatmaq istəyirəm. Çox yaxşı olardı ki, Erdoğan xatırlasın İraqı. Azərbaycanda Xameyni adlanan şəxsin on minlərlə ordusunun olduğunu deyən bu bir hüceyləri varlığın varlığından bugünə kimi Azərbaycan xüsusi xidmət orqanları niyə xəbər tutmayıb? Tutublarsa, bəs bu varlıq niyə hələ də hər il Azərbaycan vətəndaşlarını aparıb İran səhralarında gəzdirib savab adıyla pul qazanır? Rəhbərin on minlərlə Azərbaycandakı könüllü ordusu təkcə canlı fəda eləyəcək cavanlar. Sən o Suriyadan gətirdiyin zibillərvi və bardoberellərvin o qırmızı papaqlarının ağzına basarlar. Azərbaycan müsəlman ölkəsidir. İslamın rəmzi rəngi bizim bayrağımızda öz əksini tapmışdır. Bu və bu kimi ünsürlər açıq-açığına xalqımızı, dövlətimizi, əskərlərimizi baş kəsməklə, qan tökməklə təhdid edir. Sadəcə zərrə qədər şuuru olan bir adam bilir ki, sən Azərbaycana terrorçuları və işğalçı ordunu tökmək üçün bəhanə gəzirdin və Qarabağ ən böyük bəhanə idi. İslamı bütün islamofoblar görmək istədikləri kimi hər kəsə təqdim edən bu ünsür və bunun kimilər nə vaxta kimi bizim vətənimizdə rahat şəkildə gəzəcək, suyunu içib çörəyini yiyəcək, yaxşı pul qazanacaq, bütün gün bozbaş məclislərində xaricdə hansısa birinin burada dini və siyasi baxışlarını təbliğ edib bizim dövlətçiliyimizi təhdid altında qoyacaq. Rusiya kimi nəhəng bir dövlətin başçısı belə Azərbaycan müstəqil dövlətdir. O istədiyi kimi strateji tərəfdaşını seçə bilər. Biz buna müdaxilə edə bilmərik dediyi halda bu adamlar Türkiyənin ölkəmizdə artan nüfuzundan niyə narahatlıq keçirərək belə açıq təhdidlərə keçiblər? Suallar çoxdur. Bu video materialı izləyən dövlət orqanlarının bilməsini istərdik ki, bu suallar son günlər bütün cəmiyyəti narahat edən suallardır. Əlbəttə biz həm də bilirik ki, bu kimi ünsürlərin baş bilənləri, onları yetişdirənləri, hətta maliyyələşdirənləri belə var. Şəkillərdən də gördüyünüz kimi, üzdə olan baş bilənlərdən də biri budur. Demək olar ki, hər il Azərbaycanın yaxşı əlaqələri olduğu yaxın tərəfdaşımız Amerika Birləşmiş Ştatlarına, ordumuzun təlimlərini keçdiyi NATO-ya, bizim respublikamızın ərazisindən, bizim məscidlərimizdən hədiyanlar söyləyir, onlara nifrət püskürür. Bu adamla eyni əqidədə, eyni amalda, eyni düşüncədə olan bu kəs deyək ki, dövlət əhəmiyyətli adamdır. Ona görə də Azərbaycan dövlətinin müəyyən maraqlarına görə görməzdən gəlinir.
Yaxşı, bəs bu əmib kimilər niyə bizim xalqımızı açıq təhdid etməli və təhlükəsizliyimizə qarşı açıq təhdidlər səsləndirməlidirlər? Bu kimi adamların çoxalmaması üçün ya da cəsarətlənməməsi üçün bunu danışdıqlarına əsasən qanun çərçivəsində niyə məsuliyyətə cəlb etmirlər? İranlılar yox. İranın müqaviməti, nə bilim, Şiə müqaviməti yox. Rəhbərin on minlərlə Azərbaycandakı könüllü ordusu təkcə canını fəda eləyəcək cavanlar. Sən o Suriyadan gətirdiyin zibillərvi və bardoberellərvin o qırmızı papaqlarını ağzına basarlar. Ağıllı olun. Sizə elə bir dərs verərlər ki, bir də döyüş adını ağzınıza ala bilir. Ümid edirik ki, cəmiyyətin narahat edən və kanalımız vasitəsilə səsləndirilən bu fikir və suallar adiyyəti qurumlara çatacaq və mümkün tədbirlər görüləcək.